Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Bugün biz sizlərlə ilk iki mövzunun sual-cavab edəcəyik. Sual-cavab necə olacaq? Bu yeni formatda bir sual-cavabdır. Bütün mövzuların sual-cavabını bax bu şəkildə edəcəyik. Hər iki mövzudan bir. Hər iki mövzudan bir bax bu sual-cavabları belə yığacağam və çəkəcəm sizlər üçün deməli göndərəcəm. Deməli indi nə edirik? Mən sualı deyirəm, siz videonu dayandırırsınız. Cavabı fikirləşirsiniz, sonra mən cavabı deyirəm. Və yaxud da mən arada 1-2 saniyə fasilə ilə deyəcəm cavabı. Siz fikirləşərsiniz. Bugün iki mövzu haqqında sual cavab eləyəcəyik. Kurikulum nədir? Və hüquq və vəzifələrdir, təhsil qanunlarıdır, formadır, təhsil pilləsidir, təhsil səviyyəsidir onlar haqqında. Sual. Birinci, kurikulum nədir, nəyə deyilir? Cavabı fikirləşin. Cavab. Kurikulum təhsilin proqramıdır. Özü bir təhsil proqramıdır. Təhsilin təşkili, qiymətləndirilməsi, məzmunu, təşkili və qiymətləndirilməsi ilə bağlı bütün məsələləri özündə əks elətdirən konseptual sənəddir. Bir də deyirəm, kurikulum nədir, nəyə deyilir? Kurikulum özü təhsil proqramıdır. Təhsilin məzmunu, təşkili və qiymətləndirilməsi ilə bağlı bütün məsələləri özündə əks elətdirir. Sual. Kurikulumun neçə prinsip var, hansılardır? Cavab. 6 prinsipi var. Şəxsiyyət yönümlülük, şagird yönümlülük, nəticə yönümlülük, inteqrativlik, qiymətləndirmə standartı, tələb yönümlülük. Kurikulumun 6 prinsipi var. Şəxsiyyət yönümlülük, şagird yönümlülük, nəticə yönümlülük, tələb yönümlülük, inteqrativlik, qiymətləndirmə standartı. Sual. Tələb yönümlülük nəyə deyilir? Tələb yönümlülük nəyə deyilir? Cavab. Fərdin, cəmiyyətin, dövlətin dəyişən ehtiyac və tələbatlarının nəzərə alınması tələb yönümlülük prinsipi deyilir. Yenə deyirəm, fərdin, cəmiyyətin, dövlətin dəyişən ehtiyac və tələbatlarının nəzərə alınmasına tələb yönümlülük prinsipi deyilir. Sual. Qiymətləndirmə standartı nəyə deyilir? Cavab. Təhsil alanın nailiyyət səviyyəsinə qoyulan dövlətin tələbinə qiymətləndirmə standartı deyilir. Daha sonra. Sual. İnteqrativlik nəyə deyilir? Cavab. Təhsilin məzmun komponentlərinin bir-biri ilə və həyatla sistemlə əlaqəsinə qiymətləndirmə standartı deyilir. Sual. Şəxsiyyət yönümlülük nəyə deyilir? Cavab. Təhsil alanlarda idrak, ünsiyyət, psixomotor bacarıqlarını özündə onlarda inkişaf elətdirərək milli bəşəri dəyərlərin formalaşdırılmasına şəxsiyyət yönümlülük prinsipi deyilir. Sual. Şagird yönümlülük prinsipi nəyə deyilir? Fikirləşdiniz? Cavab. Şagirdin maraq və tələbatlarının nəzərə alınması, onların potensial imkanının inkişafını şagird yönümlülük prinsipində öz əksini tapmışdır. Sual. Nəticə yönümlülük prinsipi nəyə deyilir? Nəticə yönümlülük prinsipi nəyə deyilir? Cavab. Əldə olunacaq təlim nailiyyətlərinin nəticələr formasında əvvəlcədən müəyyən olunması nəticə yönümlülük prinsipində öz əksini tapmışdır. Sual. Kompetensiya nəyə deyilir? Fikirləşin. Cavab. İnsanda bilik, bacarıq, dəyər, üç şey, bilik, bacarıq, dəyərlərin kombinə olunmuş istifadəsinə kompetensiya deyilir. Sual. 21-ci əsr bacarıqları hansılardır? Cavab. Məntiqi düşünmə, tənqidi düşünmə, yaradıcı düşünmə, problem həll eləmə, müstəqil öyrənmə, əlavə təsirləri nəzərə almadan doğru qərar vermə
Bunlar 21-ci əsr bacarıqları oldu. Bir də deyirəm, məntiqi düşünmə, tənqidi düşünmə, problem həll eləmə, texnologiyalardan sərbəst istifadə eləmə, müstəqil öyrənmə və bir də əlavə təsirləri nəzərə almadan, kənar təsirləri nəzərə almadan doğru düzgün qərar vermə, bunlar 21-ci əsrin bacarıqları oldu. Sual: Kurikulum islahatını zəruri edən tələblər hansılar idi? Kurikulum islahatını zəruri edən səbəblər hansılardı? Fikirləşin. Cavabı deyirəm. 1. Deməli, cəmiyyətdə yeni münasibətlərin yaranması, cəmiyyətdə münasibətlərin dəyişməsi, yeni münasibətlərin yaranması. 2. 21-ci əsrin tələbləri. 3. Hansı? 3. Dünya təhsil sisteminə inteqrasiya. 4. Kurikulumdan əvvəlki təhsil proqramının müasir tələblərə cavab verməməsi. 5. Deməli, iqtisadi tələblərin dəyişməsi. Bir də deyirəm, cəmiyyətdə yeni münasibətlərin yaranması, iqtisadi tələblərin dəyişməsi, 21-ci əsrin sürətlə dəyişən tələbləri, dünya təhsil sisteminə inteqrasiya və kurikulumdan əvvəlki təhsil proqramlarının müasir dövrün tələblərinə cavab verməməsi. Aydındır, necə gedir sual cavabımız? Bəli, diqqətli olun, sual cavabımız davam edir. Kompetensiya Avropa Şurası tərəfindən neçənci ildə təqdim olunmuşdu? Cavab, 2006-cı ildə. Neçə dənə kompetensiya var idi? Cavab, 8 dənə. Kompetensiya özü nəyə deyilirdi? Bilik, bacarıq, dəyər. İnsanda olan bu üç şeyin, bilik, bacarıq, dəyərlərin kombinasiya olunmuş istifadəsi, kombinə olunmuş istifadəsi kompetensiya deyilirdi. Hansı kompetensiyalar tanıyırıq? 8 dənə kompetensiyanı sadalaya bilərikmi? Ana dilində ünsiyyət, xarici dildə ünsiyyət, riyazi savad, elm texnologiya kompetensiyası, mədəni məlumatlıq kompetensiyası, sahibkarlıq kompetensiyası, öyrənməyi öyrənmək kompetensiyaları. Bəli, bunlar kompetensiyalar oldu, əziz həmkarlar. Sual: Müstəqil öyrənmə 21-ci əsr bacarığıdır yoxsa kompetensiyadır? Cavab: 21-ci əsr bacarığı. Sual: Öyrənməyi öyrənmək 21-ci əsr bacarığıdır yoxsa kompetensiyadır? Cavab: Kompetensiyadır. Sual: Problem həll eləmək 21-ci əsr bacarığıdır yoxsa kompetensiyadır? Cavab: 21-ci əsr bacarığıdır. Sual: Tənqidi düşünmə 21-ci əsr bacarığıdır yoxsa kompetensiyadır? Cavab: Hansıdır? 21-ci əsr bacarığı. Dedik, məntiqi düşünmə, tənqidi düşünmə, yaradıcı düşünmə, problem həll eləmə, əlavə təsirləri nəzərə almadan doğru qərar vermə. Bunlar hamısı 21-ci əsr bacarıqları sayılır. İndi davam edirik sizlərlə. Sual: Təhsilin formaları hansılar oldu? Tapdınız? Cavab: 3 dənə təhsil forması var. Formal, qeyri-formal, informal. Sual: Təhsil alma formaları hansılardır? Tapdınız? Mən deyim. Cavab: Əyani, qiyabi, distant, sərbəst, eksternant, evdə təhsil, fərdi təhsil və bir də stasionar təhsil. Sual: Dövlət sənədinin verilməsi ilə başa çatan təhsil forması hansı təhsil formasıdır? Düşünək. Cavab: Formal təhsil forması. Sual: Müəllimlə şagirdi bir məkanda olmasını gərəkdirməyən prosesdir. Cavab: Distant təhsil alma forması. Müəllimlə şagird bir məkanda gərəkdirmir. Sual: Şagirdə imkan verir ki, təhsil pilləsini vaxtından əvvəl bitirsin. Söhbət nədən gedir? Cavab: Sərbəst təhsil alma forma, eksternatdan. Bəli. Sual:
Şagird 21 gündən artıq xəstəxanada qalanda müəllim xəstəxanaya gedir, orada dərs keçir. Bu hansı təhsil alma forması idi? Cavab: sərbəst təhsil alma forması. Sual: dövlət sənədinin verilməsi ilə başa çatmır. Cavab: qeyri-formal təhsil forması. Sual: müxtəlif kurslarda, fərdi məşğələlərdə, dərnəklərdə alınan təhsil formasıdır. Cavab: qeyri-formal təhsil forması. Sual: əyani təhsil formasıdır mı, təhsil alma formasıdır mı? Cavab: təhsil alma forması. Sual: informal təhsil formasıdır mı, təhsil alma formasıdır mı? Cavab: təhsil formasıdır. Bəli, təhsilin formal, qeyri-formal, informal, formal, qeyri-formal, informal təhsilin formasıdır. Sual: məktəblərdə, hazırlıqda, məktəbdə, universitetdə, kollecdə alınan təhsil forması hansı təhsil formasıdır? Cavab: formal. Niyə? Çünki dövlət sənədi ilə bitir axı. İndi gəldik. Sual: magistr təhsil pilləsidir, səviyyəsidir? Fikirləşin görək. Magistr təhsilin səviyyəsidir. Sual: İbtidai təhsil təhsilin pilləsidirmi, səviyyəsidirmi? İbtidai təhsil təhsilin pilləsidir, yoxsa səviyyəsidir? Cavab: təhsilin səviyyəsidir. Sual: ümumi təhsil təhsilin pilləsidirmi, səviyyəsidirmi? Sizcə? Ümumi təhsil təhsilin pilləsidir. Bəli, ümumi təhsil 3 dənə təhsil, 4 dənə təhsil səviyyəsinə bölündü dedik. Sual: ümumi orta təhsil təhsilin pilləsidirmi, səviyyəsidirmi? Cavab: səviyyəsidir. 5-dən 9-a. Sual: texniki peşə təhsili təhsilin pilləsidirmi, səviyyəsidirmi? Cavab: səviyyəsidir. Sual: məktəbə qədər təhsil təhsilin pilləsidirmi, səviyyəsidirmi? Cavab: pilləsidir. Sual: peşə təhsili təhsilin pilləsidirmi, səviyyəsidirmi? Cavab: təhsilin pilləsidir. Sual: magistratura təhsilin pilləsidirmi, səviyyəsidirmi? Cavab: səviyyəsidir. Sual: adyunktura təhsilin pilləsidirmi, səviyyəsidirmi? Cavab: səviyyəsidir. Sual: yüksək texniki peşə təhsilin pilləsidirmi, səviyyəsidirmi? Yüksək texniki peşə səviyyəsidir. Sual: tam orta təhsil təhsilin pilləsidirmi, səviyyəsidirmi? Cavab: ümumi orta, tam orta təhsilin səviyyəsidir. Sual: orta ixtisas təhsili təhsilin pilləsidirmi, səviyyəsidirmi? Cavab: pilləsidir. Sual: ilk peşə təhsili təhsilin pilləsidirmi, səviyyəsidirmi? Peşə təhsili dedi 3 səviyyəyə bölündü. İlk peşə texniki peşə, yüksək texniki peşə. Bəli, ilk peşə təhsilin səviyyəsidir. Sual: məktəbə hazırlıq təhsilin pilləsidirmi, səviyyəsidirmi? Məktəbə qədər təhsil pillə, amma məktəbə hazırlıq səviyyədir. Yadımızdan çıxarmayaq. Davam edirik. Sual: təhsil prosesinin 7 iştirakçısı var. Hansılardır? Təhsil prosesinin 7 iştirakçısı var. Hansılardır? Deyin görək. Bəli, düzdür. Bircə sadalayaq. Təhsisçi, təhsil alan, yəni məktəbdə uşaqlar, bağçada uşaqlar, məktəbdə şagirdlər, kursantlar falan filan. Təhsisçi, təhsil alan, təhsil verən, tədrisə köməkçi heyət, yəni tibbi xidmət işçiləri, digər işçilər, sonra valideyn və digər qanunun nümayəndələr, təhsil idarə eləmə orqanları, bələdiyyələr, təhsil müəssisəsi ilə əməkdaşlıq edən fiziki, hüquqi şəxslər. Bir də sadalayaq.
Bəli. Təhsil prosesinin neçə iştirakçısı var? 7 dənə. Gəlin bu 7 dənəni dolduraq. 1. Təhsilçi. 2. Təhsil alan. 3. Təhsil verən. Təhsilçi, təhsil alan, təhsil verən. 4. Tədrisə köməkçi heyət. Tibb xidmət işçiləri digərlər. 5. Təhsil idarə eləmə orqanları bələdiyyələr. Valideynlər və digər qanuni nümayəndələr təhsil müəssisəsi ilə əməkdaşlıq edən fiziki və hüquqi şəxslər dedik. Gəldik hüquq və vəzifələrə keçid alaq və bizim əsas yerlərdən biri hüquqlar və vəzifələrdir. Sual: Dövlət təhsil standartına uyğun keyfiyyətli təhsil almaq. Təhsil alandı, təhsil verəndi, hüquqdu, vəzifədi. Bir də deyirəm. Dövlət təhsil standartına uyğun keyfiyyətli təhsil almaq. Təhsil alanın hüququdur, haqqıdır ki, keyfiyyətli təhsil alsın. Sual: Dövlət təhsil standartına uyğun bilik, bacarıq, vərdişlərə yiyələnmək. Cavab: Təhsil alanın bu vəzifəsi borcudur. Dövlət təhsil standartına uyğun bilik, bacarıq, vərdişlərə təhsil alan borcudur ki, yiyələnməlidir. Sual: Sağlam həyat tərzi keçirmək. Cavab: Təhsil alanın borcu vəzifəsidir. Təhsil alanın vəzifəsi. Sual: Pedagoji işçilərin şərəf və ləyaqətinə hörmətlə yanaşmaq. Cavab: Təhsil alanın vəzifəsidir. Sual: Dövlət və bələdiyyə ümumi təhsil müəssisələrində dərsliklərlə pulsuz təmin olunmaq. Cavab: Təhsil alanın hüququdur. Sual: Üzürsüz səbəbdən dərsdən yayınma hallarına yol verməmək. Verilən tapşırıqları vaxtı-vaxtında keyfiyyətlə yerinə yetirmək. Sual: Cavab: Təhsil alanın vəzifəsidir. Sual: Təhsil müəssisəsinin mövcud infrastrukturundan, kitabxanadan, laboratoriyadan, idman otaqlarından, kompüter otaqlarından istifadə eləmək. Cavab: Təhsil alan hüququdur, haqqıdır ki, bunlardan istifadə eləsin. Düzdür. Sual: Deməli, dövlət təhsil standartına uyğun biliyini yenidən qiymətləndirilməsini tələb eləmək. Cavab: Təhsil alanın hüququ haqqıdır ki, biliyinin yenidən qiymətləndirilməsini neynəsin, tələb eləsin. Düzdür. Sual: Deməli, təhsil müəssisəsinin mədəni sosial həyatında iştirak eləmək. Cavab: Təhsil alanın hüququdur ki, təhsil müəssisəsinin mədəni sosial həyatında iştirak eləsin. Sual: Öz məktəb yoldaşları ilə təhsildə əməkdaşlıq eləmək. Cavab: Təhsil alanın vəzifəsidir. Sual: Deməli, əlavə təhsil müəssisələrinin imkanlarından istifadə eləmək, yəni kurslara falan getmək. Cavab: Təhsil alanın hüququdur ki, əlavə təhsil müəssisəsinin imkanlarından istifadə eləsin. Sual: Daha sonra gəldik. Sual: Dövlət cəmiyyət, ailə və özü qarşısında məsuliyyətini dərk eləsin. Cavab: Təhsil alanın vəzifəsidir ki, dövlət, cəmiyyət, ailə və özü qarşısında məsuliyyətini dərk eləsin. Sual: Deməli, təhsildə dövlət siyasətinin həyata keçirilməsində iştirak eləmək. Cavab: Təhsil alanın təhsil verənin vəzifəsi, müəllimin vəzifəsidir ki, təhsildə dövlət siyasətini həyata keçirsin. Təhsildə dövlət siyasətinin həyata keçirilməsində iştirak eləsin. Məsəl üçün, kurikulum təhsildə bir dövlət siyasətidir. Müəllimin borcudur ki, kurikulumdan dərs keçsin. Bəli, təhsildə dövlət siyasətinin həyata keçirilməsində iştirak eləmək müəllimin vəzifəsidir. Aydın oldu mu? Təhsildə dövlət siyasətinin həyata keçirilməsində iştirak eləmək müəllimin borcu, müəllimin vəzifəsidir. Sual: Deməli, sualımız bu dəfə belə olacaq. Deməli, dövlət Azərbaycan Respublikasının təhsil qanunlarına əsasən sertifikatlaşmadan keçmək. Cavab: Təhsil verənin
müəllimin vəzifəsi. Sual: Şərəf və ləyaqətini aşağılayan insan hüquqlarına zidd hərəkətlərdən müdafiə olunmaq. Cavab: Təhsil alanın hüququ. Bəli, bu təhsil alanın hüququdur. Baxın, təhsil alanın hüququ belədir. Şərəf və ləyaqətini aşağılayan insan hüquqlarına zidd hərəkətlərdən müdafiə olunmaq təhsil alanın hüququdur. İndi sual verirəm. Şərəf və ləyaqətinə hörmətlə yanaşılmasını tələb eləmək. Şərəf və ləyaqətinə hörmətlə yanaşılmasını tələb eləmək. Bu, təhsil alanın, yox, təhsil verənin hüququdur, müəllimin hüququdur. Şərəf və ləyaqətinə hörmətlə yanaşılmasını tələb eləmək müəllimin hüququdur. Şərəf və ləyaqətini aşağılayan insan hüquqlarına zidd hərəkətlərdən müdafiə olunmaq təhsil alanın hüququdur. Sual. Deməli, sualımız gəlir sizə. Mükafatlandırılmaq tərtib olunmaq. Cavab, təhsil verənin hüququ. Sual, məktəbdən kənar, sinifdən xaric tədbirlər keçirmək. Cavab, bunu çox adam elə bilir, müəllimin hüququdur. Yox, məktəbdən kənar, sinifdən xaric tədbirlər keçirmək müəllimin vəzifəsidir. Sual, deməli, məktəbdə vəzifə tutmaq, seçkili vəzifələrə seçmək və seçilmək. Cavab, təhsil verənin hüququdur. Bəli, məktəbdə vəzifə tutmaq, seçkili vəzifələrə seçmək, seçilmək təhsil verənin hüququdur. Sual, proqramın mənimsəlməsini təmin eləmək, pedagoji etika, əxlaq normalarına əməl eləmək, müəllim nüfuzunu yüksək tutmaq. Cavab, təhsil verənin vəzifəsidir ki, proqramın mənimsəlməsini təmin eləsin. Burada iki qanun deyirəm. Proqramın mənimsəlməsini təmin eləmək, təhsil verənin vəzifəsi. Müəllim nüfuzunu yüksək tutmaq, təhsil verənin vəzifəsi. Pedagoji etika, əxlaq normalarına riayət eləmək, təhsil verənin vəzifəsidir. Sual, məktəb rəhbərliyi, məktəb psixoloqu ilə məkdaşlıq eləmək. Cavab, təhsil verənin vəzifəsidir. Sual, valideynlərlə əməkdaşlıq eləmək, təhsil alan təlim nailiyyətləri ilə bağlı valideynləri məlumatlandırmaq. Cavab, təhsil verənin nə idi? Valideyn vəzifəsi, borcudur. Sual, deməli, normal şəraitlə təmin olunmaq. Cavab, müəllimin hüququdur. Sual, deməli, daha sonra suala baxırıq, görək sualda nə deyir. Deməli, övladlarını humanistlik, azərbaycançılıq, vətənpərvərlik, əməksevərlik ruhunda tərbiyə eləmək. Cavab, valideynin vəzifəsi, borcudur. Sual, uşaqları, şagirdləri, gəncləri zorakılığın bütün formalarından qorumaq. Cavab, müəllimin vəzifəsi borcudur. Bu müəllimin borcudur. Düzdür mü? Sual, təhsildə dövlət siyasətinin həyata keçirilməsində iştirak eləmək. Cavab, müəllimin vəzifəsidir. Sual, təhsildə məktəb yoldaşları ilə əməkdaşlıq eləmək. Cavab, şagirdin, təhsil alanın vəzifəsidir. Sual, sağlam həyat tərzi keçirmək. Cavab, deməli, təhsil alanın vəzifəsidir. Sual, dövlət, cəmiyyət, ailə və özü qarşısında məsuliyyətin dərk eləmək. Cavab, təhsil alanın nə idi bu? Vəzifəsi, borcudur. Sual, dövlət və bələdiyyə ümumi təhsil müəssisələrində dərsliklərlə pulsuz təmin olunmaq. Cavab, müəllim, deməli, təhsil alanın hüququdur. Sual, övladlarının dərsə davamiyyəti, təhsilə marağı, davranışı haqqında məlumat almaq. Cavab, valideynin hüququ olar, vəzifəsi olar. Hüququ haqqıdır ki, övladlarının dərsə davamiyyəti, təhsilə marağı haqqında məlumat almaq valideynin hüququdur. Sual, övladları üçün təlim-tərbiyyə müəssisəsi seçmək. Yetkinlik yaşına çatmayan övladları üçün təlim-tərbiyyə müəssisəsi seçmək. Cavab, valideynin hüququdur. Sual, övladlarının yetkinliyi üçün, onların təhsili üçün məsuliyyət daşımaq. Cavab, valideynin vəzifəsidir. Sual, məktəbdən kənar, sinifdən xaric tədbirlər keçirmək. Cavab,
vali, müəllimin təhsil verənin vəzifəsidir. Bəli, əziz həmkarlar, bütün dərsləri belə sual-cavab edəcəyik. Hə, bu sual-cavaba təkrar-təkrar bir də baxmağınız tələb olunur. Çünki bunu daha yaxşı mənimsəmək üçün. Sual, deməli, sağlam həyat tərzi keçirmək təhsil alanın vəzifəsidir. Sual, təhsildə dövlət siyasətinin həyata keçirilməsində iştirak eləmək təhsil verənin vəzifəsidir. Sual, dövlət, cəmiyyət, ailə və özü qarşısında məsuliyyətini dərk eləmək təhsil alanın vəzifəsidir. Sual, dövlət təhsil standartına uyğun keyfiyyətli təhsil almaq təhsil alanın hüququ haqqıdır. Sual, dövlət təhsil standartına uyğun bilik, bacarıq vərdişlərə yiyələnmək. Cavab, təhsil verənin vəzifəsi, təhsil alanın vəzifəsi borcudur. Sual, şərəf və ləyaqətinə hörmətlə yanaşılmasını tələb eləmək. Təhsil verənin hüququdur. Sual, şərəf və ləyaqətinə aşağılayan insan hüquqlarına zidd hərəkətlərdən müdafiə olunmaq təhsil alanın hüququ sayılır. Təşəkkür edirəm.